Sumqayıt şəhər icra hakimiyyətinin, Gənclər və İdman Baş İdarəsinin birgə təşkilatçılığı ilə 18 oktyabr Azərbaycan Respublikasının müstəqillik günü ilə bağlı şəhər gənclər evində tədbir keçirilib. Tədbirdə təhsil işçiləri, ağsaqqal, veteranlar, Qarabağ qaziləri və gənclər iştirak edirdi. Çıxış edən natiqlər şəhər icra hakimiyyətinin nümayəndəsi Fərman Kazımov, Sumqayıt Dövlət Universitetinin professoru Şirxan Səlimov, Sumqayıt şəhər təhsil şöbəsinin nümayəndəsi Cəmilə Fəyyaz. Hər biri öz növbəsində iştirakçıları salamlayıb və müstəqil Azərbaycanın bundan sonra da qüdrətli bir dövlət olacağına inandıqlarını söyləyiblər. Tədbirdə digər çıxış edənlər də müstəqillik günü münasibəti ilə hər kəsi təbrik ediblər. Güclü dövlət, istiqlaliyyət, azadlıq, müstəqillik bu sözlər daim Azərbaycan kəlməsi ilə birgə səslənəcək. 1991-ci il 18 oktyabr gündən Azərbaycan daha da güclü, daha da inamlı addımlar atmağa başladı. Ulu öndər, dahi şəxsiyyət, ümumilli lider Heydər Əliyevin uzaq görən siyasəti nəticəsində Azərbaycan bu gündə bir çox uğurlara imza atdı. Biz də Heydər Əliyevin layiqli davamçısı İlham Əliyevin atdığı addıma dəstək olaraq hər bir sahədə uğurla və inamla çalışacağıq. Cəmilə Nəsirqızı, Mahir Abüzəroğlu, Dünya TV.